Azərbaycanda koronavirus infeksiyasına 4 yeni yoluxma faktı qeydə alınıb, 14 nəfər müalicə olunaraq sağalıb. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış şəxslərdən bir nəfəri vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 831853 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 821534 nəfər müalicə olunaraq sağalıb, 10275 nəfər vəfat edib, aktiv xəstə sayı 48 nəfərdir. Birdə ölkədə son sutkada 830, hazırki dövrdəki isə 7 milyon 624 min 100 test aparılıb.